Prezident İlham Əliyev Brüsselə səfər edib. Dövlət başçısının səfər çərçivəsində dekabrın 14-ü və 15-də Brüsseldə bir neçə tədbirdə iştirakı və görüşləri nəzərdə tutulub. Dekabrın 14-də Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında üçtərəfli görüş keçiriləcək. Soçidən sonra Brüsseldə baş tutacaq bu görüş Azərbaycanla Ermənistan arasındakı danışıqlar prosesinə necə təsir göstərəcək? Avropa İttifaqının daha nisbətən Azərbaycana qarşı neytral, daha ədalətli mövqeyinə şahid olur. Çünki müharibə dövründə bilirsiniz, Avropa İttifaqı ölkələri açıq-aşkar daha çox Ermənistan tərəfindən bəyanatlar verirlər. Ermənistanın mövqeyini dəstəkləyən Azərbaycan əleyhinə bəyanatlarına biz şahid olurduq. Amma daha sonra biz Avropa İttifaqına daha çox regionda sülh, əməkdaşlıq, qarşılıqlı bir-birini anlama, ateşkəsə əməl etmə və s. tipli açıqlamalar görürük. Xüsusilə son dönem Avropa İttifaqı regionda yenidən aktivləşməyə, tərəflər arasında sülh müqaviləsinin imzalanmasına yardımcı olmağa, tərəflər arasında bir köprü rolunu oynamağa, vasitəçi rolu oynamağa çalışdığını görürük. Brüsselə səfəri çərçivəsində Azərbaycan Prezidenti İlham Əliyev NATO-nun baş katibi Jens Stoltenberg'lə görüşəcək. Ölkəmizin NATO ilə 1994-cü ildən müxtəlif proqramlar çərçivəsində əməkdaşlıq etdiyini deyən ekspertlər bu görüşün post-münaqişə dövründə Azərbaycanın hərbi alyansla münasibətlərinin yeni mərhələsi olabiləcəyini bildirirlər. Dağlıq Qarabağ münaqişəsinin artıq həll olunduğunu və bölgədə müharibə vəziyyətini xeyli dərəcədə zəiflədiyini nəzərə alsaq, Azərbaycan Prezidentinin Brüssel səfəri NATO ilə əməkdaşlığın və inteqrasiyanın gələcək perspektivləri baxımından çox böyük pozitivlər vəd edir. İndiyə qədər Azərbaycan münaqişə içindədir deyib də bu məntiqlə hərəkət eləmək bir qədər çətin idisə, ancaq indi münaqişə həll olunandan sonra NATO rəhbərliyi üçün Azərbaycanla münasibətlərdə, əməkdaşlıqda daha geniş manevr imkanları açılır. Qeyd edək ki, səfər çərçivəsində Prezident İlham Əliyev NATO-nun Şimali Atlantika Şurasının iclasında iştirak edəcək və dekabrın 15-də keçiriləcək Şərq tərəfdaşlığı samitinə qatılacaq.